25'inden 26'sına geçen gece kocamın başının üstünü kara bulutlar aldı. O gece 613 nəfər həlak oldu. Onlardan 106 nəfəri qadın, 63 nəfəri uşaq, 70 nəfəri isə qocadır. Biz Azərbaycan xalqı olaraq Xocalı dəhşətini unutmuruq və unutmayacağıq. Bir yandan doğranmış insan cəsədi, bir yandan sinəsi kəsilən qadın. Nədir bu dualar, nədir məhsədi? Eşitsin bütün dünya Xocalı fəryadın. Xocalı bir soyqırımdır, Xocalı bir faciədir, Xocalı bizim qan yaddaşımızdır. Soyuqdan ayağı donan körpələr, ananın yanında gedir səssizcə, Mişədə fəryad edən harıqan səslər, dağladı köksümüzü o qanlı gecə.